Tünt sular, Meksikan körfəzi 2 noyabr 2022. Qaldığımız yerdən davam edirik. Triginta Septem kanalına baxırsınız. Kral Games sponsorluğunda Modern Warfare 2 kampaniya. Yəni ana görevler, missiyalar, nə bilim nə deyirlər ona. Deməli hücuma gedirik, raketlərə əl almağa gəlmişik. Daha doğrusu raketlərin yerini tapmışıq, gedirik raketi zərərsizləşdirməyə. Bəli, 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 gedək. Alejandro Sob Ghost hamı burdadır. Graves biz hazırıq. Davay deyir, başlayın. Shepard dedi, qəbul, başlayın. Başlayaq. Mikrofonu düzəltdik, yerləşdirdik. Deməli, aha, harada? Getdik. Getdik. Qalx. Ay yox, mən idarə eləmirəm, özü edir. Kölgələr, raket bu platformadadır. Bunu bloklayın təmiz buraları. Yaxşı. Mən kiməm? Fenik 45 veriblər mənə. Glushit elli. Sob, sağa gir. Hə, sağa yaxşı. Aha, bu nədir belə? Yox, elə bildim o birisi bölümlərdəki. Bo, şey eləmə, elə çox şey eləmə. Aha, gedək. Deməli, ardasa bir həftədir ki, oynaya bilmirəm. Təmiz idarələr sıfırlanıb elə fikirləşin, yenə nubluq eləyəcəm. Deyin, niyə bir həftəliyə oynaya bilmirəm? Çünki bir həftədir. Çünki oyunun özündə, fayllarında nə problem vardı bilmirəm, oyunu davam eləyə bilmirdim. PlayStation atırdı mənə error verirdi. Girə bilmirdim oyuna. Oyuna təzəliklə yəni girə bildim. Aha, ata aim işləyirmiş, yox. Burası işlətməyi bacarmaq lazımdır. Aha, başa düşdüm. Bizə kömək eləyin, bizə kömək lazımdır, deyir, orada qışqırırlar. Ghost. Ha, kölgə üçünən deyir, qalxırıq yuxarı. Oh, öldü biri. Aha, preçeliyən vaxtı şey tutmur. Auto aim işləmir. Yaxşı. Laxman subu boş kəni. Bu nədir? Glushit eldir bu. Dək görülən dəyiş. Yuxarı platformanı deyir təmizdə. Təmizləyək də. Aa, bu hara hoppanda getdi? Nə qəllər bunlar, dən? O, sniper, ha, dən. Nə, raketi qaldırırlar, hala, lüyəsini qaldırırlar şeyin, gözü görüm. Nə qəllərıq? Gedib qoymayaq, hala. Baba, atoyim işləyir, aparır, özü aparır, sağ olsun. Düzdür, mən çolaqlıq eləyirəm indi. Aparsa belə vura bilmirəm. Ha, qaldır, qaytar. Granat atmışdı, qaytardım özünə. Bu nədir burada? Qırmızı partlamır, partlayır. Kim deyir ki, qırmızı partlamır, partladı gördünüz. Burada amıq var, məni vurur. Ha, burada amıq var. Gördünüz, auto aim aparır. Auto aim aparır, işləyirmiş. Tak, mənə kim orada yazdı, zəng elədi yenə. Bəxtimdəndir, oturum oynayım 2 dəqiqə. Xeyri yoxdur. Səhsiz at, yenə də üsul tapacaqlar mənə çatmaq üçün. Deyəm, burdan ara gedirik. Ha, bu heç. Bo, raket uçurtdular, qoyma, va. Kar. Elə silah da var, ikar da var. Va belə. Arxadakı öz növbəni gözlə. Bu da belə. Heç da güllələmirəm bunları. Yuxarıdır, tez. Bacardığın qədər. Kölgə bir əsas müdürə platforma kontrol altındadır. Aç görüm. İdarə paneli ardadır. Həmən o pox qayıqda. Problemimiz var, raket qalxıbdır. Amma idarə ardası gəmidədir. Simtex. Olof qırp.
Nəsə raketi dayandırmalıyıq, amma nətər? O barədə bir şey demədilər. Dedilər ya, bəlkə də. Getdi ox. Hamıya diqqət. İdarə portu tapıldı. Gəmidədir, babışım, deyir. Getdik, getdik gəmiyə. Getdik, getdi ox. Qost tapdı da, qost o birisi gəmidə idi, qayıqda. Aha, qost deyir ki, istidir oralar. İstidir də qaynan nöqtədədirlər, güllə. Yaxşı, yaxşı, yaxşı. Deyir, yuxarı çıxan kim sırazı pultu götürürsən, söndürürsən şeyi, raketi. Ohoho, epik, epik, epik. Qəşəy, qəşəy, mən güllələməyə həmişə hazıram, deyir, daba biraz güllələşək. Güllələməyə mən həmişə hazıram. Bu, bilsiz mənə hansı missiyanı xatırlatdı? Gəmi missiyası var idi, bilmirəm, birdə idi Modern Warfare-də, yaxsa ikidə. Yəqin, paralel hadisələrdirsə, ikidə olar, hə? 140 gülləm qaldı. Aba, ara atırsan, bax, al. Bu kimdir? Ha, bu bizimkidir. Ana bax. Ha, ghostdur bu, salam. Aha, yaxşı, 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 yaxşı. Bəzən yaxşı işləyir auto aim, bəzən yox. Onun nə ilə qaynaqlanır bilmirəm, nədən daha doğrusu. Minibug. Minibug nə da la? Minibug. Belə maşı silahadır var, minibug. Aha, əsas odur ki, bu iki dənə şeyin arasında əzilib qalmayasan. Bilmirəm nə olacaq, əzilsən. Aha, əzilsən canın gedir, gördüm. Və gördünüz, autoyim. Ət, gülləni tez dəyişsən, əmi niyə belə yavaş dəyişsən gülləni, amıq. Kayf ilə dəyişirik gülləni. Oy, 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 yardan vurdular mənə. Türkün məsəli, güllə ilə. Batsok, yəqin batsok idi buram. Güllə yoxdur ki, hala, güllə, çıxart görmə, silahı ver görmə. O, bu daha yaxşıdır. Hissiyyatı daha zordur. Daha yaxşı hiss olunur da, yəni. Həm də ki, gülləsi daha çoxdur da, yəni. Yəni, kimi öldürsək onda... Aha, bunda da M16-dır. Bunda siz niyə belə fərqli silahlarla gəzirsiniz? Bu qəşək silahdır. Bu dayan, aa, va, va, gözlə, gözlə, güllə yığım, gözlə, görmə harada var güllə. Heç harada. Haydi, kalaşı götürdüm, kalaş istəmirəm, bu 74 yaxşı. Kalaşı adı burada Kastovdur, yəni Kastov arada görsəz birinki kalaşdır. Qəşək, əlasız, əlasız. 74 U. Məndəki nədir bə? Ha, bildim, bildim. Məndəkinin arxası biraz başqadır. Məqsəd aradır bəs. Ha, qapını bağladılar. Yəni də qapını bağlayacaqlar, daha açıqmı saxlayırlar? Aha, sop deyir, həmin qapını yoxla, biz qoruyacaq, davay. Bomba qoyuruq da, məlum məsələ. Qartda, davay. 3, 2, 1, davay, getdik. Aç, aç, arxandayam, aç. Aç, arxandayam deyib arxaya çəkilən septem. Əslində, faktik olaraq düzdür də, arxandayam deməkdir ki, sən qabağa geçsin. Prosto arxandayam sözü dəstək mənasındadır orada, yəni mənlikdir də, get. Aha, RAPP gibrid. Mən, nə qarım, gülləsi olan silaha götürün. M16-lar çox deyə bunlarda, nəyisi. Hara, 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 hara. Ghost, hara. Bu tərəfə. Kölgə 1-də ikinci palubaya qalxırıq. Kontakt. Ooo, davay deyir, koridora gir, sən flankdan gəl, arxadan gəl. Salam mələk. Yaralıyam, aa, ay da, dırabaşının içalatımı dağıtdı. Gözlə, gözlə.
Lahman sub, Kastov 74, Ubayaqdan gölləsini axtardığım. Salam, ay, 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 likvidasiya olundu, yəni məhv edildi. Buralar da təmizdi. Aa, yox, bu amıqsan sən. Aa, granat, granat! Aa, öldü. Amxa bax. Aa, özünə, yox, yox, qayd, yox! Ay, bu... Necə nifrət eləyirəm buna, siz... Telefon düşdü, granat deyildi. Aha, amıq, atma, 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 açsa, qəşək. Ha, mini bug. Mini bug şeydə P90 deyil. Aha, əlayam da mən. Əlayam da mən granat atmaq ustasıyam da bilirdiniz. Ay, yox, atmır. Ay da səhv saldım. Ay, Ghost, bağışla, biri səni tutdu. Aha, kontroldayıq, Semtex. Güllələr azdı. Güllə yoxdur üstünüzdə, siz, siz nə kasıbsınız, hə? Çox gecdir, deyir, çıxarda söndürə bilmirik. Aha, deyir, söndürə bilməsək partlatmalıyıq raketi. Başa düşdük, indi. Sol pulta gəl. İkiniz bir yerdə... Ha, ikiniz bir yerdə eləyə bilərsiniz, deyir. Pul toplanı. Qoşul və işlə. Sistemdə deyir. Aha. Aha. Bir dəqiqə vaxtınız var, deyir, orada vışqadan, o qabaqdakı vışqadan gedin. Alejandro ilə kölgələr oradadır, deyir. Bir dəqiqə sonra partladacaq. Diagnostikan qoşmalıq, deyir. Kontrol ilə escape-i eyni anda vur. Nə, nə baş verdi? Gözə fokus, aha. C-dir. Roll 2, column 1. Hapsi o əla. Yeni Orleana hədəflənib, indi yox deyir artıq. Hə, baxa görə nə olur. Deməli, söhbət nədir uşaqlar? Raketi söndürə bilmədik. Söndürə bilmədiksə, Shepard bizə dedi ki, partladın. Biz də özünü partlatmaq əmrini daxil elədik ki, vışqalı zatı partladıq. Burası Alejandro ilə kölgələr oradadır, onlar qaçacaqlar. Bu dəqiqə partlayacaq deyir, bax. Söv, raket getdi. İyi özünə çırpılacaq, bax. Uş, sənə nə babat partladı, deyir. Ay, ananı. Alejandro, salamatsan. Ay, deyir, ananı, deyir. Bu nədir, ala? Salamatsız, hə, bəsiz. Biz də salamatıq, Hermano. Qızıl qartal, bu kölgə birdir, hədəf çatdı, raket platforma partladıldı. Kölgə bir başa düşdüyüm, aferin. Oradan gedin və evlərə dağılışın. Sobqost, işin üstün təşəkkürlər. Brat, mən demişəm, təşəkkürü cibinə qoymaq olmur. Sağ olun. Qəbul olundu, müdür. Bazaya qaydırıq. Qəşək. Nə o full deyirsən, amıq, bu cür mənzərəli döyüş oldu, partlayış oldu. Bu nədir deyir? Perspektivlər deyir, gələcək perspektivlər. Qapıdan çəkilin. Nə? Eşitdiniz, başa düşmədim. Bu mənim bazamdır. O baza deyil. Amma babat gizlin obyekti və o mənə xoş gəlir. Ona görə də o indi mənimdir. Siz isə bıraxırıq pensiyaya, çox sağ olun işiniz üçün. Başa düşmədim, mən əmrə tabi deyiləm, sən də Valeriya kimisən, ha, deyir.
Ola bilər narkotik satıcısından yenə əlaqəm var. Sən başa düşməm, nə deməksin, ha? Graves, açdın ha sərhədi. Bax ha, onu eləmək lazım, heç kim zərər çəkməyəcək. Sən bizə hədə qorxu gəlsən, əsgər, mən hədə qorxu deyil, gəlmirəm, mən məsləhət görürəm. Davaq işte, axmaq-axmaq hərəkətlər eləməyin. Mən Shepard'a zəng edirəm. General Shepard sizə salam söylüyür. O bilir ki, belə şey xoşunuza gəlməyəcək, ha? O şəxsən mənə dedi ki, bu əməliyyatı sona qədər çatdırım, tak işte o, qırılın buradan. Məndə əmir var, sizinki də eynən. Sən kimsən, nə amıq, kabron bilə. Orada mənim adamlarım çərdədir, təəssüf ki, yox. Sən adamların artıq tutulub. Oy, vav, vav, Graves! O, bu nə dala? Xəyanət! Qəşə, qost, ürəksən! Ayda, Alexandro. Bülə! Ey, Johnny, qırıl oradan. Sop, qaç! Dava, arxasıca, tez. Bir dənə də, bir dənə də qoy, bir dənə də öldür, sop. Bülə, sop yaralandı. Oh, Graves deyir. Ghost, oradasan? Sən bütün bu hamısı səhv anlaşılmadı, böyük. Hər şey başqa cür ola bilərdi. Ha, Ghost da qaçdı. Ay, sənin nu, bildiğində söydü. Tapın onu. Bu nə mənasız söhbətdir? Söhbətin mənasızlığına baxın. Gəliblər, missiya kömək eləyiblər, biz kömək eləmişik missiya eləməyə Alexandro falan. Alexandro'nun bazasına biz onları gətirəndə dedik ki, bu öz bazanız kimi istifadə edin. Bazaya qayıtmışıq, indi deyir ki, baza bizimdir, bazanı sizə qaytarmırıq. Alexandro da gördünüz də bozar ki, mənim adamlarım içəridə deyir, yox da, sən adamlarını tutmuşuq, basmışıq içəri. Bu nə mənası söhbətdir? Gör, nə üstündə konflikt yaranıb. Shepard'ın da xəbəri var, Dabro verib buna. Konkret xəyanətdir də, sən baza vermişik, sən bazanı əlimizdən alırsan. Ghost'a sopdan, nəmə, axmaqlıq konkret mənasız. Siz döyüşüm, o, hamını qırırlar ki, niyə? Kölgə 3-1 yuxarı çıx, mən geri. Britaniyalı axtarırıq, başa düşdüm. Biz axtarları. Camatı qıra-qıra, niyə? Güllə yarası qolda. Bura 7-1 kimsə işləyir? Ghost 7-1, işləyirsən? Ghost sağdır, məlum məsələ sağdır, belə şey eləmir, Ghost aradasın. Yo, Ghost elə asan ölən deyil. Ghost ürəkdir. Ghost konkret cool qəhrəmandır, özünüz görürsünüz də nədir? Vəhşidir Ghost. Oy. Oy, oy, oy. Nə bilim, zəif, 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 bilsiniz? Baş qəhrəmanların motivi, motivasiyası Ghost, Johnny. Ghost cavab verdi, dedim ölməyib. Johnny, eşdirsən? Eşdirəm. Elə bildim, sən də itirdik. Tək başına, Allah salimas, Meksika. 3 noyabr, gecə 22:00. Aha, qasam, biz və ya Ghost. Kimi tapsan deyir, öldürün. 2-0 arxamca gələcək, yaxşı, əfəndim. Hədəf sağ qalmaq, məzələnirsən amıq. Bu nə survival oyundu? Açığı deyim sizə, köhnə Call of Duty oyunlarından, nə bilim, biraz zəif köhnələrə nisbətən. Çünki Ghost okey, Ghost'a görə respekt, Ghost zor. Amma baş qəhrəmanın motivasiyasına baxın da, yəni xəyanət səbəbinə baxın. Bazanı əlindən aldılar, niyə alırsan bazanı, bu bir. İkincisi, no, əslində cındırıqdır bazanı almağı. No, bu qədəm aşağı belə düşük, belə zəyib bir səbəb olmama alıydı. Graves and Shard are on a killing spree.
Looking for Hassan. Hassan and us. Hasan axtarlar və bizi. Aha. Dayan. Aba, kölgələr öz aralarında danışırlar ki, nəsə xoşuma gəlmir bu söhbətlər deyir. Bunlar axı bizim adamlarımızdır. Aa! Orada kimisi öldürdülər. Baxmaq istəyirəm, kimi idi öldürdükləri. Ayda, görəsən kimi idi orada öldürdüklər. Qrajdanskilər yoxsa nə? Çöldəsən isə deyir, içəri gir, orada yaxşı qorumağa yer var. Yəni, girməyinə girməyə, bunlar mən görməyəcək. Yox, görmürlər, özü o tərəfə baxırlar. Ayda, camatı qırıblar, heç nədən prosta. Ay, bilədi, bağlıdır, qapı bağlıdır. Aha, instrument düzəltmək üçün deyir. Partizanlara xoş gəlmişsəm. Nəsə bir instrument düzəltmək üçün deyir, alət, nəsə material axtar. Nə material? Allah, rafta döndü, bu rafta nədir, bu nədir? Stiaşka. Allah, deyir, qanlı. Qan, qanlıdır hər yer başım, qan baseyni hər yer. Qan sel yerinə axır, su sel yerinə, belə bir növ ifadə. Onlar da bloodbath deyirlər də, yəni söz və söz tərcümə eləsək, qanlı vanna. Aha, bizə dedi ki, filan şeylə düzəltdik, deyir, elə səslənir ki, elə bil, bilirsən bunu daha əvvəl eləmişsən, hə, deyir, illərin təcrübəsi. Ghost bizdə yəqin partizan olubdur. 56 nələr varsa hər şey istifadə edib. Bu nə? Bu konkret survival oyuna döndü ki. Aha. Ventil... Ha, qırıldı deyir. Qapını açdı mı deyir? Hə. Əla. Deyir, davam elə. Nəsə, nəsə zırt pırt. Axıra qədər başa düşmədim. Nə bax, camatı qırıblar prost. Prost ailəni götürülə qırdılar. Heç nədən. Aa, camatı öldürürlər söldə. Uşaqları dəyməyin, xahiş eləm. Uşağı götürün və onu apar burdan. Xahiş eləyim. Polis. Polislər kartellərə kömək edir, hə? Korrupsiya ilə mübarizəyə baxaq. Göstərək onlara. Buna görə Elson bura öldürəcəksə. Yox, yox, yox. Aha. Nə arılar? No mas abla. No mas abla nədə la? This is going to look muy familiar to usted, amigo. Nə arıla? Tortured. Yandır. Ailəsini yandırdı içərdə. Ailəsini yandırdı içərdə. To help them, so no pussying around, okay? If they're harboring Hassan, I want him flushed out! And, Ay, bля! Creeping bloody Jesus. Found a headlamp, not too far from his previous owner. Good, careful with it. Can light your way but attract attention. Oof. What's the latest? Marks are killing them from the path. Вообщем, deyir, gəl, yolda gördükləri hamını öldürürlər. Commit a few war crimes of my own. Tyranny. Who won't stand? We'll get a green light to go after these guys. No more green lights, Johnny. Ayda, bu nə dala? Alejandro bəs. What about Alejandro? Alejandro nə arayacaq? Alejandro'ya güvənmək olar, amma o türmədədir Graves'də, əgər sağdırsa. Alejandro bizim qardaşımız. Alejandro is nuestro hermano. If he's alive, he's on our side. Bizim tərəfimizdədir. Ay, ehtiyatlı ol güvəndən. Yaxın adamlar ən çox zərbə vuranlar, ən pis yaralayanlar.
Böyüyəndə sənin kimi olmaq istəyirəm. Sən məndən daha yaxşı olasın. Və olmayacam. Və olacam. Əla, möhtəşəm. Səncə sağ qalacam mı vaxta kimi? Ola bilər ki, yox. Ala, sizin elədiyiniz söhbətin içinə bəhməsin. Bilmirəm, dayı mırtdaşırlar yoxsa seriyozunu danışırlar. Yaxşı, deyir, böyüyəndə sən kim olmaq istəyirəm, Ghost. Deyir, olacaqsan, deyir, daha yaxşı olasın. Nə var burada? Ə, mırta prosto açdım, ə. Mən də elə həvəsini açıram ki. Ha, televizor, naushnik, kimsə gamerdi burada, idi. İdi, gamer idi. PlayStation. Bu PlayStation analogu deyək də buna. Ay, sən ananı deyək, nə? Nə. Nağarım. Hə, burada it var. Aa, yazıq it. Açmaq olmur bunu. Ay, sənin ananı. Hə, it. Ay. İt, ay da. Haf. Bunlar binanın içində nə girdi oğraşlar? Soyuq silah tap ki, rəqibləri öldürəsən. Belə çıxır ki, itin yanına keçən kim getmək lazımdır içəri. Deyəm, bayaq hara girdik biz? Buradan girdik bura. Onda düz gedir, yəni. Burada onun station-ə yoxdur. Yalandan niyə açıram? Prosto mırta. Hə, prosto itdir, deyir. Heç nə görmürəm. Qurbdan gözləyim hər ehtimala qarşı. Vurub öldürməsə yaxşıdır idi. Ya yox. O iti görsən deyir, yekədir deyir. Simon. Ayda, elədiyiz söhbətə bax. Deyir ki, sob, it hürsə, öldür, çıx, qaç. O da deyir ki, çox şey sən də, sən şiddətli sən də, Simon. Simon sob, Ghost'un adıdır. O da deyir ki, çoxlu qanlı və iki ayaqlı olan nədir? Biz də soruşuruq, nədir, yarı it. Belə zarafat olar amıq. Yarı it. Heç kim yoxdur ki, çıxaq burdan. Biraz skamikada otursaq olar. Vəziyyət. Çöldəyəm. Burada darvazalar var. Aha, gizlən divara yapış və gizlən. Medalını deyirsən. That's all rubbish. You said you wanted to win. Congratulations, you're a winner. No, no, mən as danışırlar, başa çəmirəm tamam. Sorry, sir. Let me translate. Go fuck yourself. Much better. Aha. Nəhərək, burada yoxdur geriş. Kilisədə görüşməliyəm Soap-la, amma ora getməyin bir yolunu tapmalıyam daha əvvəl. Dəm buradan, bir də buradan. Birəm burayla gələk də başqa. Biz aradan düşdük. Biz buradan düşmüşdük. Şimalda deyir ki, isə. Bu məlum məsələ. Hə, düz gəldim. Aha, sniper yuvası qoyacam pozisiyada. Skutame, cabrón.
Ama kaçır. Kartel işləyirsən, pul xoşlayırsan, ayda. Yox, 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 xahiş edirəm, polis. Greaves has rounded up cops. He's judge, jury and executioner now. Aha. Aha. ...141-ci ilə deyir, bəxtimi sınamaq istəmirəm. Mən istəyirsən bəs. Bizim hamımızı... Ahaha! Bilsən nə deyir? Bu 141 bizi yaxı. Deyir, bu 141-lərlə deyir, mən istəmirəm dalaşam. Yəni, onlar ilk ateş açmasalar, atasa deyiləm də. Deyir, çünki... o birisi deyir, yaxşı, bəs nə qarmaq istəyirsən, dalaşmaq istəmirsən. O da deyir ki, danışaq, sakitcə deyir onlarla. Vəziyyəti yoluna qoyaq. Deyir, yoxsa hamımızı qıracaqlar, bizi deyir, yəni 141-i. Gör, nətər it kimi qorxurlar, hala 141-dən. 141-ci briqadadan, deyək. Deyir, məni narahat edirlər, qorxudurlar, yox. Hə, yaxşı, yaxşı. Narahat edirlər. Kölgə 1, 5, 3, 1. Bottle. Bir dənəsi oradadır. Mən hara getməliyəm. Soyuq silah tap. Soyuq silahı mən kimdən tapım? Haradan tapım? Saat kimi işlədir. Tulkan attım, saat kimi işlədir. Hara, mənə o lazım deyil də axı, mənə burdakı lazım idi. Get görüm ora. Get. Ha, yoxlayacağım deyir. Get yoxlamıq. Şam. Commandeer some wax LT. It'll prove useful. Lazım ola bilər deyir. Elə palit eləmədən qapını da örtürəm qəşəkcənəz. Qıçaqdan zaddan yoxdur buralarda. Hələ. Copy a way to use this. Surprisingly useful as a trigger to set something off. Exactly, Johnny. Not an airstrike, but it'll do. Soyuq silah tap. Mən hardan soyuq silah tapım? Amıq. Yaxşı, gözlə görüm orada pəncərə vardı. Pəncərədən keçək bəlkə. Ah, bura kuxunadı ki. Tələ, kimikat. Tied him up with some wax, you got a smoke bomb. A toxic distraction. Sick, I like it. Tüstü bombası. Tüstü bombası düzəldə bilərəm. Aha, bir dənə tüstü bombası düzəltdim. Bu sizin nə poxa yarayır? Başqa bir şey yoxdur. Götür, yıx, yıx, yıx. Nə varsa yıx prosta. Şam yenə. Burada başqa nəsə yenə olmalı idi. Mətbəxtə də, mətbəxtə bıçaq yoxdur. Qaşıq, bıçaq, nəsə. Nasıl tərəfə getməliyəm? Düz deyir, bıçaq tap da. Hə,
Aha. Aha, aha. Başa düşdü. Aa, aa, burada da bir dənə amıq var. Başa düşdüm söhbəti. Bu o bir tərəfə gedir, baxır, gəlir amıq. Ona görə bu tərəfə atmalıyam. Düzdü mü? Ha, amıq getdi. Buradakı amıq getdi görəsən. Bak o tərəf işıqlıdır. Yəqin ora deyir get. Ay sənin ananı. Ay sənin ananı buradaymış. Mən elə biləm gedir. Bu mən gördü bəs sonra. Görün gizlənsəm. Top deyir. Hell yeah. Heç nə düzəldə bilmirəm. Butulka, butulka düzəldə bilərəm. Butulkada nə düzəldəcəm ki? Hə, proses seçirəm butulkanı. Çox pis yerə gəldim. Aha, burada nə var? Bunlardan birini götürək adam öldürək də bundan olmaz. Veşulka ilə. Aha. Bu boyda kriminal zonada olasan bir dənə silah tapa bilməyəsən də soyuq bıçaq zad. Skoç götürdüm, mənə faydalı bir çox. Hədiyə bağlamaq üçün. Hə, onun kimi bir şeydir, tullama. O bıçaq. Düz gəlmişəm. Bu kimdir ki? Bizimkilərdir. You must have a knife. Several. Think I found one. Some of the dead shadows are more handiwork. Stand by. Found you. On me. Bəs bıçağı nətər edeyim, hə? Hə, başa düşdüm. Ayda, bu amıq mənim bütün şey eləyəcək. Abi, öldür də nə, ha? Bu da belə. Graves tried to kill us. Would stand to reason if you were a little off. Find a stim, it'll give you a boost. Aha. I'll take that. Aha, nəsə danışırlar orada. Bu nədir? Burada nə var? Materiallar, bomba, dinamit. What you got? Black powder. Nice. This could get interesting. Mina düzəldə bilərəm. Düzəldim. Lazım olar. Sonra hədəf nədir? LT. About to play rough with the shadows. Kölgələrlə deyir, çox moşun oynamaq istəyirəm. Mina düzəltmişəm deyir. Nəsə cavab verə bilərdim, cavab vermədim. Deyir, mənim... deyir ki, Ghost-la mırtdaşırlar. Deyir, Ghost deyir, mənim ürəyimi əldə eləmək istədin. Ürəyimi qazanmaq istədin minalarla. Ləzzətli adamdır da, babşım, Ghost. Gölə lazımdır bizə. Kölgələrlə deyir, çox moşun oynamaq istəyirəm. Bir dənə də düzəldək mina.
Kölgələr bizdən boşuna qorxmurdular, başa düşsən. Qəşək güllə. Burası niyə belə az? Aha, o tərəfə getməliyəm. O tərəfə deyəsən quru qurmalıyam. Düzdür. Dostlar, bizdə sop zəifdir. Çünki yara alıbdır, qan itiribdir. Ghost da bizə dedi ki, bir dənə get stimulatordan zatdan tap. Left 4-də soxuruq iynə özümüzə, bax ondan. O tərəf, oyda mən o tərəfə nə tər keçim? Ha, iki dənədirlər. İki dənədirlər. Bildim nə qarmaq lazımdır. Qoy gəlsin. Minaya partlayacaq bax. Bax, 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 bax. Gəl amıx, gəl, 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 çəkinmə, gəl, utanma. Öz evin kimi. Bax, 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 bax. O birisinin heç bezin olmadı ha. O birisinin heç bezin olmadı. Bundan niyə bir güllüyə ölmür ki? Hə, hər şey təmizdir, təmizlərdir, görünür. Hə, Aysa, mən o tərəfə getir, başım ehtiyatlı ol, başa düşdüm. Götürək bunu. Nəsə var deyir. Aşağıda danışırlar kimdənsə. Hə. Qaçanda göz bulanır. Burada telefona cavab verə bilmirəm təəssüf ki. Yaxşı. Aşım, gölgələr bizdən boşuna qorxmurmuş. Başa düşsünüz, oynayırıq biz gölgələrlə indi. Oy, pox oldum hala. İngilizcə danış deyir. Abi, elə bil vedrədən yağır. Ucundan tut göyə çıx. Aha, oranı açmaq üçün şey lazımdır. Qapı açan cüzətini tapmaq lazımdır. Qapı açan üçün də metal lazımdır. Dəmir. Dəmirimiz yoxdur. Yaxşı, yaxşı, yaxşı. Qaçanda göz bulanır. Buranı aça bilərik. Oh, shit. O nə idi ki, mənə güllə atan? A! Sweet! Ooo, qəşəkdir! Buna bax, tələ qurublar qapıya. Ha, bu başqa məsələ, Ghost. Aha, bunu götürdüm, bəs tapança. Tapança ara getdi? Tapança ara getdi, amıq. Ay, bula. Amma bu poxu nə edirəm? Mən bunu nə edirəm bu poxu? Mənə tapança daha çox sərf edirdi. Yazıq. Gəl səni öldürüm. Ay, dayı. Niyyətim o deyildi. Niyyətim ona əzabsız ölüm bəxş eləmək. Ay, da. Yaxşı. Hə. Tete yoxşuyur biraz ama. Hə, bağışda tete. Johnny. Graves bizi nəyi var axtarır ha? Graves and Shepard burada nəsə poxların içindədir ha. Aa, buymuş. Yəni mən deyirəm bu nədir burada.
Küllə götürdük. Right now, we're not safe anywhere else. Don't mind if I do. Orada mən də elə biləm iki dənə adam dayanıb. Sən demə orada şəkil qoyub. Işıq qoyub, kölgə qoyub. Ki şey olsun, elə bilsinlər adam var orada. Deyən, ay yaxşı, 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 yaxşı. Çölə çıxmalıyam, onsuz da düz gedirəm. İndi moşunu silahım da var da. Maksimum kofi şopdayam. Bağlıdır. Bunu deyir düzət, buna da metal yoxdur, nə varım? Why? We're fixing each other's problems. What's my problem? The mask. Take it off. Show my face. Yes, sir. Üzünü göstər, deyir. Hə, are you ugly? Yox. Quite the opposite. Çirkinsən? Yox, tam əksinə. Şübhələnirəm. Deyir, maskanı çıxart, ghost. O da deyir ki, çıxarmıram. Deyir, niyə deyir? Çirkinsən, deyir, yox, tam əksinə. Dayan, dəmir lazımdır burada. Giriş yoxdur. Bu izolent doludur. Bura, bunun içində yaxşı bir şey olacaq, faydalı yəqin ki. Ona görə ora kıfıllı qoyublar. Başqa bir dənə sualım var da. Normalda oyunlarda kıfıl gördün. Kıfıl gördün. Belə eləsən vurub kıfıllı sala bilirsən. Niyə burada işləmir? Nəsə məntiqsizdir. Mən ki kıfıllı silahla vurub sala bilmirəmsə. Elə bir qıfıl yoxdur ki, vurub silahla sala... Oy. Siz skladı yoxlayın. Ha, silahsız da deyir, təhlükəlidir, 141-dəndir. Sən sola get, nə yaxşı. Johnny, town's full of tunnels. One leads out across from the church. Be advised, the tunnel is flooded, prepare for a cold swim. Can't wait. Nice, başa düşdüm. Tunellərlə getməliyəm kilsəyə. Aha. Ayda, gəyin. Ayda. Məcbur. Ay, sən də buradasan. Ay, dalbadal hordadılar kəyir. Yaxşı, başa düşdüm. Başa düşdüm. Yaxşı çıxış yolu deyildi. Yüz qırk birdən deyir, yəni təhlükəlidir. Johnny, town's full of tunnels. One leads out across from the church. Be advised, the tunnel is flooded. Prepare for a cold swim. Can't wait. Ayılayam da mən. Still up, Roy. So far, so good. You get caught out there, they'll kill you slow. Max, are the narcos? Narcos? They'll take videos. I'll give them your email so they know where to send them. I won't watch them. More than once, anyway. Sick bastard. Elədikləri söhbət abə. Deyir, səni tutsalar, çox öldürəcəklər də. Yəni, işgəncə ilə, əzabla da. Ama bir şey deyir, sonra videosunu çəkib yükləyəcəklər. Deyir, mən sizə onların emailini verəcəm ki, videonu sizə göndərsinlər. Deyir, o, deyir, baxacam, deyir. Özdə bir dəfən yox çox. Gəlin dal aşağı. Aa, aa! Ay, bu sop bizdə axı şeydir. Biraz pis gündədir. Pis gündədir, tez-tez dəyişə bilmir güllərin zadı. Hadi mən ara gedirdim, yadımdan çıxdı. Öldür dənə! Öldür! Niyə ölmür ki? Bu niyə öldürmür baba R3 ilə?
Bu böyle silahla gezersen glucitelin olmuyor da. Niye öldürmür? Niye öldürmür? Gülle dağıtmır. Niye? Ne oldu pulta? Pult ne işlemir? İşleyir. Good find. Ayda. Bilmedim minanı attım. O partlamayacak orada. O partlamayacak orada. Bryson götürək də heç nə. Bu daha sürətlidir. Bu daha yaxşıdır. Gəlin bura, gəlin. Hə, orada, o heç. Bu da belə. Sonra artıran var. Aa, yox! Bu hardan güllə atır? Hadi amıxa bax orada tapansa ilə şap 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 şap. Gəlin hə, hamınızı sərəcəm burada, gəlin. Siz nə qədəmsiz hə? Nə qədəmsiz siz? Yaxşı ki auto-aim vardı. Bəzən görmürəm heç. Prosta güllə atıram. Neçə nəfərsiz siz? Niyə qutarmırsınız siz? Siz niyə qutarmırsınız? Aha, bu da tez-tez yeriyənmir. Babasil olub. Aha, başa düşdüm. Gizlənə-gizlənə getmək daha sərf edir. Başa düşdüm. O tapacaqlar herhalde. İki nəfər görürüm orada. Mən bir siz dəmir axtarmaq. Aha. Yağ. Butulka. Entrada 451. Ne demek ki bu? Nəsə paroldur. Boşuna açıq qoymayıblar. Sağsan deyir. Hə, hələ ki. Hə, o bayaqca zarafat edirlər yine. Videos. I'll give them your email so they know where to send them. I won't watch them. More than once anyway. Sick bastard. Amıq deyir. 451. Ay yox, gözdə orada var idi parol, gözdə deyəcəm də. Orada nəsə yaxşı bir şey var, yağlı bir şey var. Orada nə boşuna qoymayıblar. Entrada 451. 10 80. Alfondo Dei Garaj. Restoranda yazıbdı. Entrada 451 37 60 80. 37 60 80 görək odur mu? Garaj, garaj sözünü gördüm. Mən garaj sözünü tanıyıram. 37 60 80. 37 60 80. 37 60 80. Yine yaxşı ki bu kopyalayır rəqəmləri. 60 80. Bu nədir ala? Arbaletdir bu. Prosa mənə lazım deyil bu. Qəşəy maraqlı söhbətdir ama indi yox. Çünki indi lazım deyil mənə bu. Nəyimə lazımdır? No qəşəy söhbətdir. Hələ restoran da var. Restorana kimdir gedəm? Qoy bir dənə bəlkə. Bəlkə yanından keçdik yenə. 451, restoranda da parol nədir? 10-10-80.
10 10 80 10 12 12 1. 10 10 80. 10 10 80. Bu nədir yaxşı? Bunu aç görüm. Hı, başa düşdüm. Başa düşdüm. Buradan da yol var imiş. Gözdə restoran hansısa o tərəflərdir də gözdə yol o tərəfə getməliyəm. O tərəf 63 metr. Görürsən evin içindən. Ölə-ölə gedir. Buna heç birini də aça bilmirəm. Gözəl, əla. Bu mənə acıq verir hamısı. Ki bax, göstərif vermirlər. İçindəkiləri. On... Ves, bardayım deyir. Tekila xoşlayırsan? Pis olmazdı deyir indi. Bunu düzəldə bildim. Mən də bu viski istəyirəm. Şotland, yox, bourbon içirəm deyir. Kəndçi kimi. Hə, mən Kentucky-ni sevirəm. Aç görüm, yaxşı. Çıxart görüm bunun içində nə var elə, maraqlı. O, adrenalin. Meksiko. Sabahın xeyir Meksika. Aba indi normal yeyirəm amma yəqin müvəqqətidir amma. Böyük ehtimal müvəqqətidir. Ya yara alana qədər. Güllə, ha 4 dənə bundan varımdı. Molotov, mina. Mina düzəldək. Material çox daşıya bilək deyə. Bir dənə də yarat. Çox muqtardı. Molotov kokteyli. Yarat. Niyə də yox? Niyə də yox? Niyə də yox? Tüstü bombası. Tüstü bombası da düzəlt. Görə burada safe var. Burada safe varsa parolunu artıq bilirəm. Amma yoxdur. Safe yoxdur. Niyə? Niyə safe yoxdur? Yəni bir siz nə lazımdır? Bunu seçmək lazımdır ki R1 ilə bıçaq atım. Aha, bunun üstündən getməliyəm. 10-10-80 idi buradakı şeyin aparolu. Var, o dəmir. Dəmir lazımdır. Dəmir lazımdır, amma burada da şey yoxdur. Stiyaşka yoxdur. Aha, kimikat. Lovely. Oil, ball, and some rope for a wick. Time for a cocktail. Copy that. Şeytan bir minat. Tapacaq sən. Tapın, tapın. Tapın, amıqlar, tapın. Axtarın. Yaxşı axtarın. Bu dəqiqə mən sözüm kömək edəcəm. Gözləyin. Bunu seç. Vso? Ayaq ustasan yenə deyir Johnny. Deyəsən təmizlər şey. Han deyir ki, sən yanda görüşərik. Aha. Graves altına batıracaq da qıra-qıra gedirik çünki. Soap, progress var. Hadi. Şuram aşağı. One turns to the other and says, "You know how to drive this thing? A bit of army humor?" Very little. Another.
plane hole. Why don't blind guys skydive? Tell me. Spot the shit out of their dogs. We could do this all night. That's what I'm afraid of. Nah. Nəsə, şey deyir ki, nüvə partlayışı zamanını ağarmaq lazımdır. Deyir, ağarmaq, silahı deyir, uzadılan əl məsafəsində tutmaq lazımdır ki, silah əriyəndə üstünə damcılamasın dəmiri. Sonra o birisi deyir, niyə deyir, kör desantniklər olmur? Desantniklər şeydir, bu vertolyotdan, samolyotdan düşürlər, xüsusi təyinatlılar. Deyir, niyə deyir, çünki onların itləri tullanmaqdan qorxur. Bəli, çox görməli. Tak, suya kanala girməliyəm elə, hə. Getdik. Demişdi bizə. Ghost. Ghost. Talk to me, Johnny. Johnny, danış. Mən tuneli tapdım. Aa, amıqlar burdadılar. O. Ghost. Sağa seç. Aa, tapdılar ki məni. Bunlar, ha, bu zirehlidir bunlar, ha. Oha, bu ne granatıydı ala. Mən ölüm, bu ne granatıydı. Mənə də verindi ondan. İmkan da vermələrə yaxın durum, güllə də azdır. Özü qəşək silahlar da var. Ölmədi bax. Niyə? Belə ataq görək zəhəri düşdü. O, daha yaxşı silah. Bu belə. Qəşək. İki dənə işıq görürəm. Bu öldü, ölmədi. Bu elə davrandı, keç bilmədim öldü ya ölmədi. Tak, burada bir dənə qaldı amma xano. Ya bu suyun altında battı o. Bu da buradadır. Ölmədi, fikirəş ölmür də bu. Zirehinə pox sənin. Güllə də yoxdur ya, bla. Buradan davam, Dian. Maşın üstündən. Burada hər yeri bağlayıblar, Ghost. Magazinlərlə deyir, qısa kəsməyə çalış. Hə, deyəsən yol gördüm, tapdım. Orada çoxlu kölgələr var, mən onların... Aşı, mən onları tutacağım, amma sən ehtiyatlı başım gəl də. Johnny az qalıb, onları babat peçinə odun qoy, gözdə qoyacam, gözdə, gözdə, gözdə. Molotov kotleti düzəldə bilirəm, düzəldəyim molotov kotleti. Belə çox əyləncəli bir şeydir. Düzdür, sırası bizi tapırlar, amma... Əyləncəli bir şeydir. Bunu götürdük. Bu mina, 3 dənə mina var, kokteyl. Bıçağım niyə yoxdur? Ayda, yəqin atıb götürməmişəm hep bıçağı. Bu içinə bəhməz. Aa, düzdür axı, suda dalaşanda atdım. Bunu, ha, bunu yarat, bu lazımdır. Qəşəy, silah, dayan, silah var. Qəşəy, güllə yox idi qaqras. Dian. Ha, bu lazımdır. Lazımlı şeydir. Düzət görün bunu. 2 dənə varıdır. 3 eləyək. Düzdürmü? Ya başa düşmədim. Ha, 3 dənə. Qəşək. Qıfıl artıq harada görsək, yəni qutu. Rahatlıqla aça bilərik 3 dənəsini.
Ah, iki tanesini. O oyun imkan vermedi ki. Oo! Uzan bled. Tüm kök gelir, düşman buradadır. Ki sen yanında öldürdük. Ay sen ananı. Ghost lan sen. Səncə başqa kim ola bilər yəni? Ghost, nə eşidirsən? Bo, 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 Ghost, Ghost, əmi! Əmi nə dala dayan? Hara getməliyəm? Oy, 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 oy! Oy, deyəsən qaçmaq olmayacaq, elə bir başa getməliyəm, hə? Yaxşı. Aç, qır görün bunu yaxşı, yəni təzdən. Təzdən, təzdən, təzdən. Mən çalışdım ki, bəlkə qır, qaçmaq lazımdır da görünür ki, qaçmaq yox. Aha. Səndən baş, deyir, məndən başqa kim olacaq ki? Ghost, əmi deyir. Ora girdi amma. Ay, sağ gir, gir. Aha, aha, amıxı görürəm burada, bir dənə amıx görürəm. Oy, dəydi. Dəydi, öz də pis dəydi. Bu belə. Heç belə çox vecimə də almıram, qaçıb gedirəm. Oy, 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 oy. Almalıymışam vecimə. Ghost, sob. Narim. Hah, gəldilər, getdi, gəldi, getdik. Bizə transport lazımdır, vay arxamıza, getdik. Ehtiyatlı olanlar bilirlər biz ardayıq, bilirlər biz kimik. Aha. Deyir, ara küçələrə bax. Johnny, geri qalma. Gedə biləcəyimiz maşın tap. Tapmağına tapım, ey. Ha, burada amıq var, bir dənə. Ha, buy, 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 elə biləm. Elə bildim ghost bir anlıq. Ghost deyilmiş. Düşman imiş. Yaxşı kamsında eyni silahdır. Şıqqıf, şıqqaf zadı yoxdur görəm burada. Oh, gəldim kuxnada tapdım 2 dənə amıxı. Sırf göllə yığmaq üçün girmişdim əslində. Haradadır bu? Hə, burada. Yox, pis getmirik. Düzdür, arada 50 dəfən ölmüşük, yox, pis getmirik. Sob, qabaqda pick-up, faralar yanır. Görürəm, ha, davay. Ha, belə yox, mən sürəcəm deyirsən, yanında otur, yaxşı. Gözü, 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 otur. So, Johnny, getdik deyir. Bacardın. Biz bacardıq. Ha, deyir, dayan, dayanırıq da, gözə görək. Təmiz iş. Arxaya, qəşək. Sağ ol. Sür getdiyi mən qoruyaram. Ayda, çox səhv adama dedin qoru. Əgər idarəni mənə versəz. Vso, elə bu. A, yox, sürdü, keçdi. Elə bildim, vso da budur. Sağ qaldıq, uşaqlar. Biz ardayıq. Alejandro'nun gizli yeri. O mənə koordinatlar verdi. Location. Bəs hani mənə niyə verməyib bilmirəm ki. Alejandro eləyibdir bunu. Plastin üstünə bassan partlayacaq. Ağıllı uğraş deyir. Orada bax. Tərpənmə. Alejandro da. Kim var orada? Rodolfo. Rodolfo. Su, aa, Alejandro'nun dostu. Siz sağsınız. Ha. Ghost'un bıçağına bak, özü boydadır. Ha, sizi görməyə iş adam, ha, qarşılıqlıdır. Pisdir öyle, ha, atış. Haradaydınız? Qaçışlarda. Mən də qaçışdaydım. Ghost məni gözləyirdi. Ha, normaldır. Yox, hə. Biz ki komandayıq. Hamımız. Mən hər şeyi düzəltməliyəm və mənə kömək lazımdır. Tək əldən səs çıxmaz. Graves nə xəyanət elədi, bilmirik. Las Almas hamını ala bilər.
Ama bizim yok. General Shepard, Laswell and anyone else outside this room is considered a hostile. Shepard, Laswell ve Graves hamı düşməndir bu üçün. Alejandro, aha. Onlar onlardan uzaq olmalıyıq, amma bir dənə istisna var. Alejandro, onu gəlib xilas eləməliyik. Graves onu burada tutur, özünün şəxsi gizli türməsində. Mənim adamlarım da ordadır. Necə kömək eləyə bilərik? Ora girib. A, və üçün bu deyir bəs eləməz. Bir iki dənə tapansa görüb deyir o bəs eləməz. Biraz da var deyir. Qəşəy. Zirehli maşın lazımdır. Aha, qəşəy. Zirehli maşın da var. Ohohoho, Alejandro hər şey düşünür. Ooo, qəşəy. Getdi kömə eləmə. Bax, xoşma gəldi, düzdür. Mənası söhbətdə mi xoşma gəldi? Nəysə, xüsusi sərt rejimli türmə, Alejandro oradadır. VPP yox, VPP nədir bilmirəm. Nəysə, giriş burdan, oradan alır, oradakıları çıxardırıq, prostdan düşürük. Vışqalarda adamları görsə öldürürük və kameralar. Posta deyirib kameralar var bir şeyim. Alejandro'nu tapmaq üçün, digərini tapmaq üçün yaxud istifadə edirik. Qəşək. Deməli, Ghost bizdən səviyyəcə yüksəkdir. Həm səviyyəcə, həm təcrübəcə, həm vəzifəcə. Heç deyilmi Ghost? Başqa suallar? Nə gözləyirik?